Salam, axşamınız xeyir. Hamınızı salamlayıram. İlk öncə yəqin ki, hamı Ağabalanın durumu ilə bağlı fikir soruşacaq. Yəni, hal-hazırda həkim nəzarətindədir. İndi həkimimiz bir daha danışdı oyla, həkimlərlə danışdı daha doğrusu. Yəni, hələ ki, sırf həkim nəzarətindədir. Yekun müayinədən sonra, yəni tam müayinə tamamlandıqdan sonra durumun nə yerdə olduğunu biləcək. Yəni, indi konkret olaraq budur falan onu bilmirik. Yəni, tam yekun müayinədən sonra biləcək. Bir daha yenə deyirəm, salamlayıram hamını. İlk öncə Şahin mənim oynaqda fikirlərimi bilirsin, sonra keçərik suallara. Axşamınız xeyir, hamınızı salamlayıram, hoş gəlmişsiniz. Oyun haqqında siz nə yaxşı görürsünüz, həqiqətən də. Çox gərgin, belə dramatik bir oyun idi. Komanda bu günləri xarakter göstərdi. 10 nəfər də meydan çaydanmaq əsas. Yəni, üzən bir tərəfdən sevinirəm, bir tərəfdən kədərlənirəm ki, itkilərimiz, yəni bu futbol nəticə ikinci planlarda əsas futbolçularını sağlamaq üçün. Və düşünürəm ki, bugünləri çox yaxşı oyun oldu. Birincisi, Turanın ikincisi Səbailin tərəfindəydi. Birincisi, panikə düşmüşdü futbolçular. Sadəcə ritmdən düşmüşlər, kompakt hissetmişdi. Bir ikincisi səfasədə sakit bir söhbət elədik, sakit məcralda, qışqırıqsız, əsəbsizdir. Sakit bir formada beyinlərdə sakitlənməyə çalışdım. Düşünürəm ki, bunu bacardım. Komanda beyin sakitləşəndən sonra artıq bədən istədiyi şey verdi. Ona görə düşünürəm ki, bugün çox yaxşı futbol oynadı ikincisi. Və Toğuz bugün çox yaxşı futbol göstərdi. Gözləməzdim belə, hücumda belə agresiv ola birinci hissədə. Ancaq buna baxmayaraq, Toğuz'a uğurlar arzuladım ve komandama da çok sağ ol deyirəm ki, hakikaten dövüşçü karakteri göstererek 3 kaldalınca gittiler, baxmayaraq ki, gol geldi, hesabda gerideydi. Özlerinde güç tapdılar ve karakter gösterdiler. Yani, gerçi bir çox gol episodlarımız da vardı gittilse de. Düşünürüm ki, layıklı qələbə qazandıq. Yani, təsadüf qələbə deyil, hiç oyunu biz oynuyorduk. 12. turdu. Her oyunda gol bulmağa çalışırıq, yani xoşbəxtliyib rəqib qapısını aktarırıq. Bu da nail olduq, bunu baxmayaraq bizim arxada da boşluqlarımız yara. Eğer hücumdə çoxluq təşkil edilsə, otomatik olarak müdafiədə azlıqda qalmağa məhkumuq. Bu sadəcən bir gol bırakmamız da bundan əlaqəli çox bırakmamız. Şən bir futbol oynamağa çalışırıq da seçilər üçün və gün deyirəm ki, komanda həqiqətən başqa bir futbol, başqa bir tərəfdə futbola yanaşdı. Bu kadar. Çok sağ olun. Mahmut Bey, siz futbolcu üstüne geldiniz? Futbolcu zaten maçtan ilerinde özündeydi ve özündeydi. İndi hal-hazırda baş məhçi rəhbərliyi altında bütün komanda olarak gedirik. Yani Ağabalanın yanına, yani yeni bilen, geçim aynadan sonra gidecekler. Ama maçın oturanda həkimin verdiği məlumata göre bəli özündür. Şahin, bir oyunda üç futbolcu bitirmeyi zədərdindən meta futbolcu kariyerinizde böyle bir şey rastlık gelmesin ki? Həm də əvəz etmələrimiz bitmişdir. Həm də əvəz etmələrimiz bitmişdir. Doğrudan da əsas oyuncularla hər bir bizim gün həm böyük bacımız müdafiəsi olan itkilərimiz Adil Narılı, Rıdar Həsanov, Süleyman, Çadir bu qədər müdafiəsi itirmək artıq belə deyir ki, gözlürük tez ikinci dövrə qutarsın ki, buna bir əncam çəkəm görə olduqca böyük itkilərdir. Əsas da dediğimiz gibi yerli oyuncularıdır. Yenikdə düşən futbolcuları itirmək olduqca çəkəm. Kariyerimde elə ümumiyyətlə belə bir futbol, belə bir oyun, belə bir gərgin, xarakterli, içkili, belə bir dramatik bir oyun. Belə bir oyun yanına gəlmək üçün. Mən Salahin Saral bir epizodda, burada sağ və ayrıq bizimlə də var olmaq istəyir ki, hər ziyaz. Biz var 3-4 faiz, biz bir şeydən baxırıq, ancaq mən baxdım, gizlin olaraq baxdım, hakim baxa-baxa mən də baxırdım. Birinci top dizinə dəyir, dizindən əlinə dəyir artıq. O hansı qayda var top dizinə? Əgər bir kaşın dəyirsə, başına dəyir, əlinə dəyirsə, bu ikincidir. Əgər prama əlinə dəyirsə, qırmızı və meydandan çıxmalı cəlmə. Ancaq burada sarı və cəlmə təyin edilir. Buyurun. Şahin Əmətlər, Kirlənə qalası. Həmkarınız Arifan müəllim hakimiyyətdən qəti şəkildə narazı qaldı. Yəni, bu barədə nə deyə sizə hakimlik iddiası edir? O, Arifan bütün fikirlərdə hörmətlə yanaşır. Nəinki Arifan, bütün kolleqalarının fikirlərini hörmətlə yanaşır. Məhbətlə belə adil bir deyəkdə, belə bir məğlub olmaq üzücüdür. Ancaq nə deyirəm ki, hərənin bir baxışı var və onun baxışına da hörmətlə yanaşır.
Çünkü Romani yok durum nesebi vəziyyətində. Bu klubda da şar qədər oynadı, sonluğunu görürüz ki, Romani'nin darşıq belə deyil, arka əzrəsi durulub, yəqin ki, bu iki həftəli şirkin, mələ gedir, mənim həkimlə deyəcək, yəqin bir üç həftəli, ən aşağısı bir üç həftə, yəqin ki, itirəcək, bizə də bu böyük problemlərdir.